Salam dəyərli izləyicilər. Şivalanda dənizə 400-500 metr məsafədə 2 mərtəbəli bağ evimizi sizə təqdim eləyəcəm. Ümumi sahəsi 160 kvadratdan ibarətdir. Yaşıllıq sahəmiz. Bu hissədə pəkənləri qalxırıq. Baseynimiz, həmçinin manqalimiz. Keçid eləyək evimizə. Bismillah. Hol hissəmiz. Bu bizim zalımız. Ümumi 4 otaqdan ibarətdir. Aşağı mərtəbədə mətbəximizlə sanuzelimiz və zalımız yerləşir. Bu bizim ilk sanitar qovşağımız. Bu da bizim mətbəximiz. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə 3 dənə yataq otağı var. Otağın birindən dəniz mənzərə də mövcuddur. İkinci ümumi sanitar qovşağımız. İlk yataq otağımız sanitar qovşağı ilə birlikdə. Pəncərədən dəniz mənzərəsi də mövcuddur. Keçid eləyək o birisi otaqlara. Bu bizim ikinci otağımız. Bu da bizim sonuncu, üçüncü otağımızdır. Öz balkonu da var. Dəyərli izləyicilər, bizi izlədiyiniz üçün təşəkkür edirəm. Ətraflı məlumat üçün buyurun əlaqə saxlayın.